Xoş gəlmisən Tural. Necə də əhval-ruhiyyən? İnanıram ki, yola saldığımız 2022-də necə ki işlədin, yeni mahnılar, yeni klip 2023-ə davam edər. Çox sağ olun Emir müəllim, sizə təşəkkür edirəm. Məni gözəl bir verilişə dəvət etdiniz. Böyük sənətkarlarımıza Allah canı sağlığı versin. Efidə ələşən bütün tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyirli olsun. İnşallah 2023-cü il sizlərə düşərli olsun. Bol bol ruzi bərəkət arzu edirəm. Allah hər kəsi mehriban eləsin inşallah. Gördüm ala gözünü, vuruldum Allah Allah, sevməsəm günah.